Elnarə Xəlilova xəstəxanaya düşdü. Mən elə bilirdim yırtıq ağrısıdır. Ciddi problemdir də. Sənətçi ölümlə burun-buruna gəldi. Çox ciddi bir situasiyayla üzləşdim. Ağrı hiss eləməyə başlamışdı. Elnarənin səhhətində nələr yaşandı? İntensivləşməyə başladı. Videoya keçməzdən öncə bu cür videoların davamının gəlməyini istəyirsinizsə, videonu bəyənməyi və bildiriş butonunu açmağı unutmayın. Elnarə Xəlilova xəstəxanaya düşdü. Mən elə bilirdim yırtıq ağrısıdır. Ciddi problemdir də. Sənətçi ölümlə burun-buruna gəldi. Çox ciddi bir situasiyayla üzləşdim və ağrı hiss eləməyə başlamışdım. İntensivləşməyə başladı. Müğənni başına gələnləri belə xatırladı. Həkimlər çox təkid elədilər ki, mütləq biz sizi ciddi nəzarət altında saxlamalıyıq. Axşama kimi burada biz özümüz nəzarət eləyək, sistem köçürülsün, görək siz özünüzü necə istəyirsiniz falan filan. Yəni, mən öyrəşməmişəm bilə, yəni adətən yüngülvari nəsə bir problem olanda, ağrı filan olanda, yəni adətən neyin ağrı kəsici atırıq, keçir gedir də. Qəfildən, yəni, çox ciddi bir situasiyayla üzləşdim. Yəni, həkimlər təkid elədilər ki, yox, biz sizi buraxa bilmərik, siz bugün nəzarətdə qalmalısınız. Nə qədər cəhd elədim ki, dedim, yox da, mən gedəcəm evə, nə deyirsiniz, eləyirəm də. Yəni, nə müalicə yazırsınız, evdə hamısını eləyəcəm. Olar ki, mən evdə eləyim bunu, burada yox, dedilər, yox, burada biz nəzarət eləməliyiksə. Səhhətində xırda problemlər yaşayan sənətçi həkimlərə müraciət etdi. Olanlarsa bundan sonra oldu. Yüngülvari qarnımda belə ağrı hiss eləməyə başlamışdım və artıq bir müddət o biraz intensivləşməyə başladı. Açığı mənim qorxum o idi ki, mən elə bilirdim yırtıq ağrısıdır. Davamlı bir nöqtə ağrıyırdı. Mən qorxdum ki, yırtıqdır. Çünki yırtıq ciddi problemdir də, artıq elə-belə ağrı deyil. Yəni, niyyətim uzaya getmək, ultrasəs müayinəsindən keçmək və dəqiq əmin olmaq idi ki, yəni orada qorxulu heç bir şey yoxdur. Yəni, o ultrasəs müayinəsindən sonra gördüm ki, orqanlarım hamısı yerindədir, heç bir problemim yoxdur. Amma yenə də həkimlər yəni, öz işlərini onlar da məsuliyyətlə axıra qədər yerinə yetirdilər. Yəni, buraxmadılar da məni. Dedilər, bugün siz bizim nəzarətimiz altındasınız. Bugün biz sizi tam müayinə eləyək, tam müalicə eləyək, sağaldıq. Ondan sonra evdə özünüz bilərsiniz. Paylaşdığı video onun başına bəla oldu. Açığı, bildim elə o ki, videonu qoyandan sonra hamı təşvişə düşəcək. Çünki anam zəng elədi mənə, atam yığdı məni. Bax, mərak ki, Bakıda deyildi, gördüm, hamı narahat olmağa başlayıb, bacım yazdı, qardaşım yazdı. Yəni, məqsədim və niyyətim əlbəttə ki, hər kəsi təşvişə salmaq deyil idi. Sadəcə olaraq, orada həkim xanımlarımızdan biri, hətta mən özüm təklif elədim ona, dedim ki, mən hər gün həkimə gəlmirəm ki, hər dəfə də xəstəxanaya uzanmıram. Dedim, bu çək tarixdə qalsın da. Yəni, mənim özümə də maraqlı idi ki, yəni, kənardan görəsən necə görsənə bilər. Sonra baxdım videoya, təxminən 45 saniyə filan belə video idi. Gördüm ki, o səliqəlidir, orada da belə xoş sözlər deyirəm ki, nə yaxşı ki, öz hospitalımıza gəldim, başqa yerə getmədim, burada həqiqətən də çox mənə ciddi yanaşırsınız, yəni qayğıma, həqiqətən də, yəni personal başıma fırlanırdı da. Elnarə videonu paylaşmaqla heç də izləyicilərini həyəcanlandırmaq istəmirmiş, amma onun bu paylaşımı böyük həyəcanla qarşılandı. Artıq videonu paylaşmağımda bir təşəkkür hissi var idi də, yəni mənim niyyətim artıq olaraq bu video ilə bir təşəkkür eləməkdir, çünki mən orada artıq o sözləri orada onlara təkrar-təkrar deyirəm ki, yaxşı ki, mən bura gəldim, yaxşı ki, sizə müraciət elədim. Biz məşhurların həyatı göz önündədir də, hər addımımız diqqət önündədir və bir mənalı qarşılanmır. Yəni, ola bilər ki, düzdür, niyyət önəmlidir. Məsəl üçün, sən videonu bir niyyətlə paylaşırsan, misal üçün, belə bir deyim var da, kədər paylaşılanda azalır, amma sevinç paylaşılanda çoxalır. Yəni, Allah da şahiddir ki, niyyət o olub ki, yəni paylaşmaq, yəni bizi izləyənlərlə, sevənlərlə paylaşmaq fərqi yoxdur, kədərimi, istər sevincimi. Və
Mən ümumiyyətlə bölüşməyi, paylaşmağı sevirəm. Bu paylaşımdan, bu videodan sonra övladlarınız, ailəniz onların yanaşması necə oldu? Nə düşündülər? Yəni yığılıb nə dedilər sizə? Onların da reaksiyası o oldu ki, yəni onlar artıq alışıblar bir növ mənim bu həyat tərzimə. Yəni bilirlər ki, yəni mən gözdə olan insanam, diqqət mərkəzində olan insanam və çox normaldır mənim hər addımımın, hətta xəstəxanaya gedişim belə, yəni belə wow effekti doğura bilir də bəzən. Haqdır ki, yəni niyyət o olmayıb, amma elə ya da belə artıq onlar alışıblar. Yəni heç nə, yəni mənə qəti şəkildə heç kəs heç nə demədi ki, ay niyə belə eləmisən, ya niyə belə eləməmisən. Sadəcə narahat olmuşdular da, çünki mən evdə heç kəsə deməmişdim axı ki, mən xəstəxanaya gedirəm. Mən heç bilmirdim axı mən gedib xəstəxanada yatacam orada. Yəni mən özüm də bilmirdim, elə alındı da.